get. Come on, come on, get. Fresh like me. Come on, get. Come on, come on, get. Fresh like. Əlbəttə ki, neftə gəlmək hər bir futbolçunun arzusudur. Çox şad oldum ki, mən də Neftçinin ailəsinə qoşuldum. Çox xoşbəxtəm ki, bu kluba gəldim. Yəni bu kluba gəldikdə Neftçinin azərkeşlərini görmək bəs eləyər, çünki onlar çox yaxşı azərkeşlərdir. Bəlkə də Azərbaycanın bir nömrəli azərkeşləri kimi hesab olunur. Yəni çox xoşbəxtəm ki, bu klubda gəlmişəm. Qabağında məqsəd var, Avroliqa məqsədi var. Çalışacağam ki, öz yerimi möhkəmləndirim və öz stabil oyunumu göstərim. Məncə bu alınacaq, çünki üzərimə məqsəd qoymuşamsa, bu kluba gəlmişəmsə, yaxşı olacaq. Bye.